Öz savadınızla daxil olmuşdunuz universitetə, İqtisadiyyat Universitetinə? Öz savadım deyəndə sevmədiyim sənət idi, amma anamın sevdiyi sənət idi. Deyir, sən inşaatçı olacaqsan. Sən ev tikməlisən. Ən çox sevdiyi şey, mütləq idi mən ev tikməliydim. Proyektlər cızmalıydım. Anam bu vaxt elə bir iqtisad sevdi. Deyirdim, yox, pulu hesablayır, pulu. Bu da dedi, niyə sənin əlində, niyə sənin də pul olmasın? O da pul, bu da pul da. Burada da pul hesablayırsınız da, Əl-İkram müəllim. O pul, bu pul, pul deyil. Niyə? O pul asan pul idi, bu çətin pul. Sənət işi çətin buldu, xanım. Çox önəmliyim. Başıma bir şey gələ bil, bilirdi ki, başıma bir şey gəldi. Ana ürəyi həssas ürək yanına saxla, heç bir şey olmaz. Mən canımı verərdim anam üçün, Allah hamı olsun. Hər şeyimi qurban verərdim. Nədən dünyasını dəyişdi? Mənim anam rəhmətə gedən günü həyatımda bir şey unuda bilmirəm. Bizim qonşuluqda toy vardı. Öz özümə düşündüm, ilahi, sənin qurbanını bir həyətdə toy nişan olan da birində göz yaş atırmışam. Sonra bir vaxtını oxudum orada. Bu nə məhəbbət, nə sevgi, sevən sevənə çatmayır. Bir həyatda toy nişan var, birində göz yaşanır. Mənim gözümün yaşanıqında qonşumu toyunu saxlaya bilməzdim ki, mən deyəm, mənim sən toy edin. Mən həyatda anamı əlimlə dəfn edilmişim, siz bilirsiniz bu nə deməkdir, həyatda çox böyük dəfn. Aman sən ömür boyu canım verə, qanım verə. Mən əhd eləmişdim, dedim, anamı özüm dəfn edəcəm, heç vaxt olan qız başqacaq. Uzun müddət mən özümə nifrət edəyim, anasın ki, mən özüm anamı bastım. Şeylər qabır yedim. Gözümün önünə gəldi. Öz əlimlə. Deyim, eşim yox, özüm müdəxil edəcəm. Anam bəlkə də yaşayardı, bacım dünyasını dəyişdirdi, zaman bacım. Bundan sonra yazdım. Bacımdan sonra da anam dünyasını dəyişdirdi. Biz niyə mənim gözümün önünə gələşiniz? Əslində mən istəmirəm bağlı danışam. Əl-İkram müəllim, həyatınızda çox çətinlik çəkmişsiniz. Bir övladın, övladın, elə biləm ki, mən vəfasız olmuşam, anam özü elə düşünmüşsünüz. Elə düşünmüşsünüz.